Xəbər verdiyimiz kimi, silahlı qüvvələrin polkovniki Tehran Məsimov Azərbaycan Respublikası Prezidentinin Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlı dəstələr rəis müavini təyin olunmuşdur. Unikal Orqan əldə etdiyi məlumata görə, bir neçə gün öncə yeni vəzifəyə gətirilən Tehran Məsimov narazılıq yaradan hərəkət etdiyi üçün tutduğu vəzifədən kənarlaşdırılıb. Belə ki, polkovnik Prezidentin Təhlükəsizlik Xidmətinin Peşə Hazırlıq İdarəsinə rəis müavini təyin edilib. Xalq artisti Sərxan Sərxanın rayonluq nə bilir, konsert nədir başlıqlı açıqlaması mediada müzakirələrə səbəb olub. Hətta xalq artistinin bu fikri sosial mediada tənqidlə qarşılanıb. Məsələ ilə bağlı Unikal Orqa açıqlama verən xalq artisti Sərxan Sərxan bu fikirlərin həqiqəti əks etdirmədiyini söyləyib. Mediada yayılan rayonluq nə bilir, konsert nədir, teatr nədir başlıqlı açıqlama əsassızdır. Sərxan belə dedi, elə dedi, utanmırlar, indi konsertə kim gedir, heç şəhər əhalisi getmir, bu nə xəbərdir mənim adımdan yayımlanır. Bunu yayanlar məni xalqa düşmən etmək istəyirlər, mənim əksər dostlarım rayonludurlar. Belə baxanda elə hər birimizin kökü rayona gedib çıxır. Dünən haqqımda çıxan primitiv xəbərlər məni çox əsəbləşdirdi, heç gözləməzdim, deyə o bildirib.